Ukrayna Müdafiə Nazirliyi ölkədəki durumla bağlı operativ məlumat yayıb. Qurumdan bildirilib ki, Rusiya ehtiyatda olan hərbçilərin gizli səfərbərliyinə başlayıb. Rəsmi informasiyaya görə səfərbərlik əsasən Krasnodar, Perm, Dağıstan, İnguşetiya və Kalmıkiya ərazilərinə aid edir. Ehtiyatda olan hərbçiləri həvəsləndirən maddi maraqdır. Rusiya hərbçiləri düşünürlər ki, onlar quldurluq və talancılıqla maddi durumlarını yaxşılaşdıra bilərlər deyə Ukrayna Müdafiə Nazirliyindən bildirilib. Həmçinin göstərilir ki, Rusiya səfərbərliyə təxminən 60 min nəfərin cəlb olunacağını gözləyir. Onlar köhnəlmiş silahları anbarlardan çıxaracaqlar. Həmin silahların bəziləri 30 ildən çoxdur ki, istifadə olunmur deyə məlumatda qeyd olunub. Bundan başqa Donetsk və Luqansk vilayətlərində son sutkada Rusiyanın 7 hücumu dəf edilib. Həmçinin 2 zirehli texnika, 43 avtomobil və bir minatan məhv edilib. Eyni dövr ərzində Ukrayna Silahlı Qüvvələrinin Zenit raket qüvvələri 6 hava hədəfini, 3 təyyarə, 1 helikopter və 2 qanadlı raketi məhv edib deyə məlumatda bildirilib.